Hər vaxtınız xeyir olsun. Zabrat Məhəmmədi yolunda 3 sot torpaq sahəsində kubcalı 6 qaraj, 4 otaq həyət evi satılır. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Həyətdə ağac və güllər də əkilib. Sol tərəfdən evin arxasına keçid mümkündür. Evin yanında eyni proyektdə əlavə ev də var. Girişdə sol tərəfdə besetkadan inşa olunub, qiyməti 140 min manat. Daxil olaq evə. Dəhliz. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. Bir otaq. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə sağda isə qonaq otağı. Qiymət 140 min manat, sənədi kubcadır, yerləşmə yeri Zabrat Məhəmmədi yoludur.